Salam. Bu gün də özünün belə xəbəri olmadan əsərləri və şeirləri dünyada, o cümlədən Avropada sürətlə yayılan Mirzə Şəfi Vazehin müəllifi olduğu Həyat kitabəsinin növbəti səhifəsini vərəqləyəcəyik. Adi bir xəttat, sonra isə Azərbaycan dili müəllimi olan Mirzə Şəfi nə vaxtsa əsərlərinin Avropanın ən yaxşı tərcüməçiləri tərəfindən tərcümə ediləcəyini və bütün dünyada geniş vüsət alacağını yəqin ki, ağlına belə gətirməzdi. Bütün bunlar təbii ki, adi bir təsadüf nəticəsində baş verir və Almaniyadan Rusiyaya, o cümlədən Qafqaza gələn Alman Bodenştedt sayəsində yaşanır. Odur ki, gəlin, adı dillərdə əzbər olan bu hadisəni yaxından izləyək və ən azı Mirzə Şəfi qədər dünyada məşhur olan Alman Bodenştedti yaxından tanıyaq. Friedrich Bodenştedt 1819-cu il aprel ayının 28-də keçmiş Hannover krallığında dünyaya gəlib. Almaniyanın Kettingen, Münhen və Berlin kimi ən yaxşı universitetlərində bir neçə dil və ədəbiyyat fənninə yiyələnib. Sonralar, yəni 1841-ci ildə Moskviyaya gedərək, Knyaz Mikhail Golitsinin uşaqlarının tərbiyəsi ilə məşğul olur. 3 ildən sonra müşahidəçi qismində Tiflisə gəlir və burada xarici dilləri tədris etməyə başlayır. O, Tiflisdə şərq dillərini öyrənmək fikrinə düşür. Bodenştedt sonralar xatirələrində yazırdı ki, o zaman mən Tiflisdə yaşayan yeganə almanıydım ki, şərq dillərini öyrənmək istəyirdim. Mən tatar dilindən başladım. Çünki bu dil Qafqazda müxtəlif millətlərdən olan insanlarla ünsiyyət saxlamaq üçün vacib sayılırdı. Bu dili bilən hər kəs rus dilini bilmədən də hər yerdə baş çıxara bilərdi. Bodenştedtin tanışları müəllim seçmək lazım gəldikdə ona bir neçə başqa şəxs ilə birlikdə Mirzə Şəfini də məsləhət görürlər. Çünki onun Gəncədə və Tiflisdə fərdi dərs deməkdə böyük təcrübə qazandığı məlum idi. Tiflisə gələndə məni həmişə müəllim tutmaq məsələsi düşündürürdü ki, tatar dilini öyrənim. Qafqazda yaşayan cəmaatla ünsiyyətdə olmaq üçün bu dili bilmək kifayət edirdi. Xoşbəxtlikdən arayıb axtardığım müəllim ürəyimə yatanı, tanınmış xəttat, alim, Gəncəli Mirzə Şəfi Vazehlə tanış oldum. Mənə məsləhət görülənlər içərisində də ən münasibi Mirzə Şəfi idi. O mənim çox xoşuma gəldi. Uca boy və ciddi bir adam idi, deyə sonralar Bodenştedt yazırdı. Friedrich Bodenştedt 1840-cı ildə o zaman Qafqazın canişini General Neidqart'ın dəvəti ilə Qafqaza gəlmişdi. Axundovun xahişi ilə Mirzə Şəfi Bodenştedtə türk dilini öyrədir. Friedrich Bodenştedtin özü yazır ki, artıq mən türk dilini bilirdim Mirzə Şəfinin sayəsində. Mən o qədər mən onunla yaxınlaşmışdım ki, hətta Mirzə Şəfi açmadığı sirləri mən açırdı. Və beləliklə bunların şagird müəllim münasibətləri sıx dostluğa səbəb olur. Mirzə Şəfi ilə Bodenştedt o qədər bir-birinə yaxın olurlar ki, Friedrich Bodenştedt Tiflisi tərk edib Almaniya qayıdarkən Mirzə Şəfi özünün şeirlərindən ibarət əl yazmalarını böyük bir dəftər şəklində bağışlamışdı Bodenştedtə. Və belə bir qeydi də vardı ki, sevimli tələbəm Friedrich Bodenştedt. Yəni bu adam ilə özünün adına və təxəllüsünə uyğun da bir həyat şəraiti yaşayıb. Və bunun o demək açıq fikirliliyi sonra geniş dünya görüşü olması o Alman Bodenştedtini elə-belə cəlb eləməyib. Yəni Gəncədə şair də var idi həmin dövrdə, ondan sonra başqa xəttatlar da var idi. Ancaq niyə məhz bu kişi cəlb eləyib? Ona görə ki, dediyim kimi, bu həm Hind fəlsəfəsini bilirdi və həm də təsəvvüfü bilirdi. Və bilirsiniz ki, Alman yepiskopluğu da ən çox, demək, fitva türklərin əleyhinə ən çox fitva verən Alman yepiskopluğudur. 1500-cü ildən başlayaraq 2000-ə qədər fitva var türklərə qarşı olan. İndi əlbəttə o zaman ancaq
həm eyni zamanda da almanlarda böyük bir demək maraq da var idi ki, bunlar şərqi öyrənsinlər 19-cu əsrdə. Çünki ona qədər ingilislər və fransızlar artıq şərqə girmişdilər, şərqi öyrənmişdilər. Amma almanlar o qədər də bilmirdilər, öyrənməmişdilər. Odur ki, Schilleri də, Goethe-si də, hətta o Strauss və o musiqiçisi də, filanı da bunlar hamısı şərqi öyrənmək. Bu Bodenstein də elə-belə gəlməyib. Dediyim kimi, o söhbətləri olub, görüb ki, hə, bu adamla bunun söhbəti daha yaxşı alınır. Mirzə Şəfi həftədə 3 dəfə Bodenstein-ə və digər tələbələrinə dərs keçir. Az sonra müəllim öz qərib qonağı ilə o qədər yaxınlaşır ki, Bodenstein Mirzə Şəfinin divanına tam hüquqlu üzv olur. Bodenstein yazırdı. Mən hələ onun dil dərslərinə kitab gətirdiyini görməmişəm. O həmişə nə deyirdisə, nə diktə edirdisə, nə istat gətirir və sübut etməyə çalışırdısa, öz yaddaşına arxalanırdı. Allahın ona ən böyük töhvəsi olan yaddaşı da heç vaxt şari darda qoymurdu. Yüksək savad sahibi olan Bodenstein öz müəllimi ilə keçirdiyi vaxtdan səmərəli istifadə edir. O, eşitdiyi söhbətləri və şeirləri yazıya alır, qeydlər aparır. Çox zaman Mirzə Şəfi öz şeirlərini də ona diktə edirdi və qonaq bunları da yazırdı. Belə tədris üsulunun effekti uzun əsrlər boyu işlənib və buna görə də Bodenstein çox tezliklə Azərbaycan və Fars poeziyasının gözəlliklərini anlamağa başlayır. Bodenstein-in şərq dünyasını dərk etmək arzusu Mirzə Şəfiyə zövq verirdi. Buna görə də o, səmimi bir şəkildə özünün Hikmət Açarı adlandırdığı kitabını qonağa hədiyə verir. Bu dəftərçə bizim müəllimimizin bütün dünya duyumunu özündə əks etdirirdi. Bodenstein-in xatirələrində həmin kitab haqda belə deyilir. Kitabın girişində şair ön sözü verir. Sonralar Bodenstein həmin ön sözü alman dilinə tərcümədə çap edəcəkdi. Burada deyilirdi. Mərhəmətli və rəhimdil Allahın adı ilə başlayıram. Yerin və göyün yaradanına həmid və səna olsun ki, biz bu kitabın həqiqi mahiyyətini, təbiətini açırıq. Dostumuz və tələbəmiz Büstan Əfəndinin təkidi ilə Mirzə Şəfi bu kitabda idrak və hikmət qaynağı olan qəsidə, qəzəl, müqəttəyat, məsnəviyyat və rübayiyyatını yazıb topladı. Qoy ağılsızlar oradan ağıl, müdriklər isə həzz alsınlar. Bu topluda məhəbbət nəğmələri, gözəllik və xeyirxahlıq sevinci, həmçinin bütün pis və mənfur şeirlərin lənətlənməsinə dair şərqlər yığılıb. Buradakı hikmət toxumları bilik yanğısından yaranan tarlada səpilmək və anlayış şırımlarına atılmaqdan ötürü nəzərdə tutulmuyub. Buradakı mahnılar o adamlar üçün yaranmayıbdı ki, poeziya və natiqlik sənətinin arasında qızıl ortanı tapmaq istəyirlər. O adamlar üçündür ki, öz atlarının başını sözlü söhbətli yollarda boşuna buraxırlar. Friedrich Bodenstein-in ümumiyyətlə fars dilinə münasibəti, onu səylə öyrənməsi Mirzə Şəfi Vazeyi ona bir daha yaxınlaşdırmışdı və o şeirlərini ona oxuyurdu və onlar tərcümə edirdilər. Eyni zamanda da Friedrich Bodenstein göstərirdi ki, dərsdən sonra Mirzə Şəfi Vazeyə mən alman şairləri Höyte haqqında, Heinrich Heine, Schiller haqqında, onların əsərləri haqqında məlumat verirdim və oxuyurdum. Eləcə də ingilis yazıçıları Thomas More və Byron'un şeirlərini də oxuyurdum, yaradıcılığı ilə tanış edirdim. Ən çox xoşuna gəlirdi Mirzə Şəfi Vazeyin Byron'un şeirləri. Çünki onun şeirlərini deyir, elə başa, təfsirsiz başa düşürdü və onun şeirlərini çox xoşluyurdu. Və Mirzə Şəfi Vazeyin fəaliyyəti Tiflis dövrü 40, haradasa, deməli 48-ci ilə qədər, 46-cı ilə qədər, 40-46-cı ilə qədər davam elədi və 46-cı ildə o Tiflisi tərk etməli oldu və Əlvida Tiflis adlı bir şeir yazdı. Və bundan sonra o həmin şeirlər məcmuəsini və əsərlərini Bodenstein xahiş edir ki, ona versin və o fars dilini bildiyinə görə alman dilinə tərcümə eləsin və Almaniyada nəşr elətdirsin. Və o götürür Ağılların Açar adlı bir dəftər əlyazmalarından ibarət külliyyatı verir Bodenstein-ə ki, Almaniyada tərcümə olunsun.
Buradan işte de gəlir 1846-cı ildə Mirzə Şəfi Vazeyin şiirlərini və poemalarını. Onun poemaları, Yusif və Züleyxa poeması, sonra Sədi və Şah, Dərviş, Teymur poemalarını tərcümə edir, sonra Məktubun İntizarında poemasında tərcümə edir və nəşr elətdirir. Bodenştedt fars dilini yaxşı öyrəndiyindən Mirzə Şəfi 1844-cü ildə artıq öz şeirlərini ona diktə edib yazdırırdı. Friedrich Bodenştedt özünün Şərqdə Min Bir Gün adlı əsərində Mirzə Şəfi ilə tanışlığını, ondan fars dili dərsi almasını, Şəfinin öz əli ilə Ağılların Açarı başlığı altında şeir dəftərini ona bağışlamasını da qeyd edirdi. Bu şeir dəftərinin müqəddiməsində Mirzə Şəfi yazırdı. Şagirdim və dostum Bodenştedt əfəndinin mükərrər rica və iltimasına görə mən Mirzə Şəfi ona qəsidə, qəzəl, mürəbbəyat, müqəttəyat və məsnəvilərdən ibarət olan öz məcmu-i asarımı hədiyə edirəm. Dokuzuncu ildə Friedrich Bodenştedt'in Almanya'ya tam qayıdışından sonra Friedrich Bodenştedt əvvəlcə özünün bir maraqlı kitabını çap edir, bir neçə cildlik. Ein und tausend Tag in Orient. Min bir gün Şərqdə. Sonunda da Mirzə Şəfinin şeirlərini tərcümələyib vermişdi. Kitab o qədər böyük müvəffəqiyyət qazanmadı. Amma şeirlər bütün Alman xalqını valeh eləmişdi. Axşam düşür hər yana, ay ürkəy-ürkəy doğur. Şəfəqlər parça-parça, dalğalar yorğun-yorğun. Məhəbbət ulduzları zülmətdə də saçır nur. Kaş nə olaydı, nə olaydı, daim belə olaydı. Qəlbimdən dalğa-dalğa aşıb daşır şəfəqlər, gözlərini götür gəl, uçsun dünyadan kədər. Gəl ki, hələ gecədir, qaranlıqdır nə qədər. Kaş nə olaydı, nə olaydı, daim belə olaydı, daim. Belə və beləliklə, 1949-cu ildə Bodenştedt öz ölkəsinə, Almaniyaya geri dönür və ölkəsində Tiflisdə keçirdiyi günlərin yekunu olaraq Şərqdə Min Bir Gün adlı kitabını yazır. Bu kitabda Mirzə Şəfi Vazehdən götürdüyü tərcümələrini də əlavə edir. Hələ o zamanlar Bodenştedt tam səmimi bir şəkildə müəllimi Mirzə Şəfi Vazehə bu cür müraciət edirdi. Ey gəncəli müdrik Mirzə Şəfi, yenə xəyalımda sürətin canlanır. Sənin sözlərin həqiqət oldu. Bizə vəd etdiklərinin hamısı həyata keçdi. Sənin nəğmələrin bizim qız gəlinlərimizin ürəklərində özünə yuva tapdı. Sənin adın qərb dünyasında şərəflə səsləndi. Mənə bağışladığın çiçəklərdən çələnglər hördüm. Qarşımda səpdiyin mirvariləri sənin şərəfinə sapa düzdüm. İnsanlara sevinç bəxş etdim. Bu kitabda Bodenştedt digər Azərbaycan və Fars şairlərindən etdiyi tərcümələri də toplamışdı. O, hər bir şeirin nəinki Mirzə Şəfi də daxil olmaqla müəllifini dəqiq göstərir. Hətta həmin əsərləri hansı şəraitdə və haçan qeydə aldığını da ətraflı təsvir edir. Beləliklə, qərib qonağın və sevimli şagirdin səyləri sayəsində bütün Avropa 19-cu əsrin ən görkəmli Azərbaycan şairlərindən biri ilə tanış olur. Bodenştedt əvvəllərdə ədəbi fəaliyyətlə və tərcüməçiliklə məşğul olub, lakin heç zaman bu cür tanınmayıb. Onu ancaq Almaniyada ədəblərin dar dairəsində tanıyırdılar
və birdən-birə bu kitab Almaniyada, o cümlədən Avropada böyük uğur qazanır. Uçmağa qanad axtaran Badenşteyt öz naşirinin təklifi ilə bu kitabı təkrar nəşr etdirmək fikrinə düşür. Şair bu kitaba Mirzə Şəfinin nəğmələri adına verir və bu kitab təbii ki, Badenşteytə böyük uğur gətirir. Və beləliklə, Das Liederdi Mirzə Şəfi adlı şeirlər kitabı, Mirzə Şəfinin nəğmələri adlı şeirlər kitabı meydana gəlir. Və bu kitab 50-ci, 51-ci illərdə ilk nəşrləri bunun çıxır və 51-ci ildən sonra bu kitab, Mirzə Şəfinin nəğmələri kitabı o qədər şöhrət qazanır ki, bu kitab Berlində demək olar ki, hər il bir yox, bir neçə dəfə nəşr olunmağa başlayır. Bəzən bir ildə 5 dəfə nəşr olunur. Və təxminən, mən hesablamışam, 1851-ci ildə 1912-ci ilə qədər, Mirzə Şəfinin nəğmələri kitabı 300 dəfədən artıq nəşr olunur. Və çox maraqlıdır ki, o dövrdə elə bir sensasiya yaranıb ki, bütün Avropa dillərinə Mirzə Şəfi tərcümə olunmağa başlayır. Və həmən nəşrlər bütün dünyada, qərb ölkələrində ingilis, alman, fransız, hətta yahudi dilinə qədər tərcümə olunaraq sürətlə yayılmış və 167 dəfə nəşr olunan Mirzə Şəfi şərqləri, Mirzə Şəfinin 1001 gün nəğmələri dünyada şöhrət tapmışdır. O dövrdə məşhur Turgenev, yazıcı Turgenev Bodenşteytin bu şərqləri öz adına çıxandan sonra Bodenşteytə bir məktub yazır və göstərir ki, mən bu şərq gözəllərini qərb paltarında çox sevdim. Amma bu şərqlərin tamam başqa müəllif adına köçürülməsində çox təəccüb etdim. Ona görə də Turgenevdən sonra Engels Marx'a yazdığı bir məktubunda göstərirdi ki, sən şərq aləmində məşhur filosof Mirzə Şəfini oxumusanmı? Oxumamısansa oxu, feyziyab ol. Deməli, Mirzə Şəfi Vazeh dünya tarixində, dünya ədəbiyyatında yeganə klassik sənətkardır ki, bütün dünyanı öz əsərləri ilə gəzmiş, Füzulidən sonra ən gözəl şərqləri, qəzəlləri yazan bir sənətkar kimi dünya ədəbiyyatına daxil olmuşdur. Hətta Lev Tolstoy, Lev Nikolayeviç Tolstoy, görkəmli rus yazıcısı, onun şərqlərini oxuyur və o şərqləri oxuduqdan sonra şair dostu Fetə məktub yazır ki, Mirzə Şəfi Vazehin şərqləri mənim çox xoşuma gəldi, burada dünyəvilik ehtiva olunur. Tolstoy alman dilini öyrənilmiş, müəllimi almandır. O buna gətirib ki, bu kitabı oxuyur. Baxıb görüb ki, azərbaycanlı oxuyub, deyib ki, это прекрасная книга. Mənə qaldı, açaravalı. Ümumiyyətlə isə, nəğmələrin müəllifi və tərcüməçisi cəmi bir neçə ilin içərisində bütün dünyada ad san qazanır. Elə tək Almaniyada. Həmin kitab 1922-ci ilə qədər 169 dəfə nəşr olunur. Həmin ölkədə bu kitabın uğuru o qədər böyük idi ki, bəzən kitabı bir ildə bir neçə dəfə təkrar nəşr etmək lazım gəlirdi. Belə ki, 1868-ci ildə kitab 6 dəfə, 76-cı ildə isə 12 dəfə nəşr olunur. Məşhur şair haqqında hətta Die Liedek des Mirzə Şafu adlı operetta da yazılır ki, onun da premierası 1887-ci ildə olur. Bircə Ömər Xəyyamın Fitzgerald tərəfindən edilən gözəl tərcümələrini istisna etsək, belə gözlənilməz və geniş şöhrət gətirən heç bir tərcümə əsərinin adını çəkmək mümkün deyil. Nəğmələrin rus dilinə tərcümələrindən danışanda demək lazımdır ki, bunlar bədii səviyyə etibarı ilə müxtəlif idi. Bunların ikisini xüsusilə qeyd etmək lazımdır. Züleyxa haqda məşhur şeiri sonralar Natson tərcümə edib. Deməli, dünya ədəbiyyatında elə sənətkar yoxdur ki, Mirzə Şəfi Vazehin əsərləri qədər onun musiqiyə əsərləri bəslənilsin. Bunun əsərlərinin
qəzəllərinin əksəriyyəti musiqiyə bəstələnmiş və Avropanın simfoniya orkestrləri bu əsərləri bu gün də çalır. Rusiyada bu əsərlər çox güclü şəkildə musiqiyə bəstələnmiş və indi də o əsərlər xatırlanır və çalınır. Nəğmələrdə olan şeirlərdən birinin alman dilinə tərcüməsinə sonralar məşhur bəstəkar Rubinşteyt bu gün də öz populyarlığını itirməyən bir romans bəstələyir. Sonralar bu romans məşhur rus müğənnisi Şalyapin tərəfindən ifa olunur. Qeyd edək ki, bu şeirin ikinci tərcüməsi Pyotr İliç Çaykovskiyə məxsusdur. ...1851-ci ildə Mirzə Şəfi şeirlərini balaca bir kitabça halında buraxmışdır. Orada sırf Mirzə Şəfidən şərq şeirlərindən edilmiş tərcümələr idi. Sonralar isə nəşri bu kitabın nəşri artdıqca orada öz filistirçi əhval ruhiyyəsində olan şeirləri də əlavə etmişdir. Və beləliklə kitabın şöhrəti artdıqca get-gedə bütün dillərə tərcümə olduqca Friedrich Bodenstedt 1874-cü ildən başlayaq Mirzə Şəfinin Sələfi adlı, yəni irsindən adlı şeirlər kitabçasını buraxır. Və bu şeirlər kitabçasında çıxış eləyir ki, burada verilən bütün şeirlər Mirzə Şəfinin deyil, yəni mənimkidir. Bütün bunlar bir daha qəti sübut edir ki, nəğmələrdəki həqiqi Mirzə Şəfi yer üzündə yaşamayıb. Bu ad mənim kəşfimdir. Məsələ, sadəcə olaraq belədir. Mirzə Şəfi, hansı ki mənasını sonrakı illərdə aydın başa düşmüşəm, nə bir şair, nə böyük bir alim və yaxud ciddi xarakterli həqiqi ustad kimi mənə təsir etməmişdir. Çox qəribədir ki, o zaman, bax bu mənim üçün də bugün də müəmmalı bir məsələdir ki, o zaman Adolf Berje vardı, Mirzə Fətəli Axundzadə vardı, o vaxtı belə deyək, Mirzə Şəfinin Tiflisdə və Gəncədə ayrı-ayrı ziyalı müasirləri vardı. Onların heç biri Bodenstedtə qarşı heç bir etiraz fikri söyləməyiblər. Mirzə Fətəli Axundovun Kəşkül qəzetindən dərc olunan tərcümə-i halından Mirzə Şəfi Vazihin həyatı barədə şəxsi məlumatlar sonralar nədənsə silinir. Salman Mümtaz bu sətirlərin silinməsini belə izah edir. Çar senzorunun bu sətirləri silməsinə Adolf Berje'nin də böyük yardım olub. Mirzə Fətəli avtobioqrafiyasından Mirzə Şəfiyə məxsus sətirlər çıxarılması idi. Arada təzad əmələ gələcəkdi. Sonra da bu böyük xəyanətin, oğurluğun üstü açılacaq, məlum olacaqdı. Bu Bodenstedt şöhrət xumarında üzürdü. Ancaq tarix öz işində idi. Ən son hökmü zaman özü verəcəkdi. 92-ci ildə vəfat edib Wiesbaden şəhərində və kitabda deyib ki, sənə müstəburu, mən kitabla birlikdə bastırım. Və bir vəsiyyətnamə yazıb kitabları əl yazmalarının hamısını verib kral kitabxanasına. Kral kitabxanasına. Ki oradan vaxtilə 100 ildən sonra açarsınız. Həqiqətən də Bodenstedt dünyasını dəyişmək ərəfəsində vəsiyyət edib ki,
onun sandığı, yəni onun arxivi belədir, ölümündən 100 il sonra açılsın. Belə bir vəsiyyətnamə yoxdur. Bunu kim uydurub? Bu bilinmir. 20-ci əsrin əvvəllərində ilk qələm təcrübəsinə başlayan ədəbiyyatşünas tənqidçi Əli Əjdər Səidzadə bu sahədə çox böyük işlər görməyə başlayır və axtarışlar aparır və Mirzə Şəfi Vazeh haqqında çox sambalı tədqiqatlar, araşdırmalar aparır. Və Friedrich Bodenstedt ilə Mirzə Şəfi münasibətlərini bir növ o araşdırır, aşkarlayır. Yəni, həm Mirzə Şəfinin o müəlliflik hüququna malik əsərləri, həm də bu əsərlərin bəzi hissələrinin Friedrich von Bodenstedt tərəfindən mənimsənilməsi faktlarını bu plagiatlıq faktı səpkisində, tərcümələrin uğurları səpkisində bütün bunları demək olar ki, Əli Əjdər Səidzadə araşdırıb üzə çıxarır. Çox maraqlı monografiyalar ortaya qoyur. Bütün bu hadisələrlə bağlı Mikail Rəfilinin Mirzə Şəfi Dünya Ədəbiyyatında adlı rus dilində çıxmış monografiyası qeyd olunmalıdır. Sonra akademik Feyzullah Qasımzadənin bu sahədə tədqiqatları çox böyük olur. Və bu sahədə Həylə Salman Mümtazın özünün, bu sahədə Həmid Araslanın, bu sahədə ümumiyyətlə klasik Azərbaycan ədəbiyyatı ilə məşğul olan bir sıra tanınmış bizim ədəbiyyatşünas alimlərimiz Mirzə Şəfinin həyat və yazılığına maraqlanıb. Bu arada xüsusilə qeyd olunmalıdır mərhum Həmid Məmmədzadənin Mirzə Şəfinin irsi ilə bağlı arxivlərdə apardığı işlər. Tutaq ki, onun Tiflis arxivində Mirzə Şəfinin ayrıca payılmasının və bir neçə şiirinin tapılması, Cənnət xanım Nağıyevanın filoloji bilməri doktoru Cənnət xanım Nağıyevanın Mirzə Şəfinin əl yazmaları ilə bağlı tapdığı, yeni üzə çıxartdığı yeni əl yazmalar, yeni tapıntıları və digər, yəni mən burada Aslan Aslanovun, akademik Aslan Aslanovun, filosof Zahid Orucovun və başqa alimlərin adlarını çəkə bilərəm. Mənbələrdə göstərilir ki, bu və digər səbəblərə görə Bodenstedt-də müvəffəqiyyətdən baş gicəllənməsi xəstəliyi yaranır. Belə ki, artıq Mirzə Şəfinin və onun müasirlərindən bir çoxlarının dünyasını dəyişməsindən sonra o 1874-cü ildə Mirzə Şəfi irsindən Friedrich Bodenstedt-in prologu, əlavələri və izahları ilə adlandırdığı növbəti nəşrdə özü özünü güya ifşa edir. O bəyan edir ki, indiyə qədər Mirzə Şəfidən tərcümələr kimi verilən nəğmələr kitabının iki nəşrində çap olunan şeirlərin hamısı bir müəllifin qələminə məxsusdur. Onun, yəni Friedrich Bodenstedt-in güya müəllif şərqli obrazına o qədər yaxınlaşıb ki, öz şeirlərini belə Mirzə Şəfi təxəllüsü ilə imzalayıb. Onu kinayə ilə Hannoverli Türk yaxud da Gəncəli Alman adlandırıblar. Əlbəttə ki, həqiqətən xəbərsiz Alman və Qərbi Avropa ədəbiyyatşünaslığı Bodenstedt-in bu bəyanatını qeyri-şərtsiz qəbul edir. Bir çox tədqiqatçılar hətta Mirzə Şəfi adlı bir şəxsiyyətin varlığını da şübhə altına alır. Belə ki, Bodenstedt-in ölümündən sonra onun arxivində Mirzə Şəfinin divanı da tapılmayıb. Əlbəttə, bu mübahisəli məsələnin üzərinə Mirzə Şəfinin şeirləri yazılan həmin dəftər işıq sala bilərdi. Lakin onun da Alman dəqiqliyi ilə itirilməsi çox şeydən xəbər verir. Almanya'da son illərdə 80-ci ildə bu polemika get-gedə artmağa başladı. Vazeh şünaslar, Boden şünaslar daha doğrusu Almanya'da Johannes Mundeck-di, Leon Nebensaldı, Zündermeyer-di. Zündermeyer bu barədə, bu problem barədə kitablar yazmağa başladılar, tədqiqat aparmağa başladılar. Zündermeyer 1930-cu ildə yazdığı Mirzə Şəfi və Friedrich Bodenstedt yaradıcılığı haqqında yazdığı dissertasiya Kurt Zündermeyer'in yaradıcı dissertasiyada bu ancaq Bodenstedt-i tərəfində durur. Leon Nebensaldı isə əksinə o ikili xarakter tədqiqatında ikili xarakter fikirləri sürür. Johannes Mundheng-də məsələ 1971-ci ildə onun Mirzə Şəfi və Bodenstedt Azərbaycan ədəbiyyatşünaslığında adlı kitabında bu məsələ çox kəskin durur. Məsələ, o çox təəssüflənir ki, indiyənə qədər
Azərbaycanda yaşayıb yaratmış bir insan, klassik bir şairin əsərləri özünün müasirləri tərəfindən toplanmayıbdır. Hətta o misal gətirir ki, Axundov Mirzə Şəfinin tələbəsi olula, o Vaqiflə maraqlanıb, Vaqifin lirik şeirlərini toplayıb kitabçanda çap etdirib, ancaq öz müəlliminin bu gözəl şeirlərini çap etdirməkdə sual işarəsi qoyur. Mirzə Şəfi 1852-ci il noyabr ayının 16-sında Tiflisdə vəfat edir. Sağlığında unudulan və haqqı əlindən alınan şair öləndən sonra da qarət olunur. Tiflisdəki Botanika bağının arxasında yerləşən Azərbaycan qəbirstanlığı müharibədən sonra köçürülərkən onun həmvətənlərindən heç kim bu böyük şairin ruhunun incidilməsinə etirazını bildirmir. 1981-ci ildə Mərkəzi Komitənin qərarı verildi və bununla da əlaqədar Mirzə Şəfinin qəbri müəyyənləşdirilsin, Mirzə Şəfinin qəbri abadlaşdırılsın və bunun üçün də bir komissiya yaradılmışdı. Bu komissiya düzdür, getdi Tiflisə, Mirzə Şəfinin basırıldığı yeri müəyyənləşdirilmişdi artıq, məlum idi. Axundovun qəbrini müəyyən idi, çünki Axundov belə vəsiyyət etmişdi ki, mən öləndə mənim cinazəmi müəllimin ayaqları altında basırılsın. İndi hər iki böyük ədibin, tələbə və müəllimin cənazəsi, qəbirləri daha doğrusu Tiflisdə, Botanik bağda oradadır. İndinin özündə də hal-hazırda orada mühafizə olunur. Çox tədqiqatçılar yeri gələndə deyirlər ki, Mirzə Şəfi Vazeh talihsiz sənətkardır. Amma mən deyirəm ki, onu araşdıran bir tədqiqatçı alim kimi, mən deyirəm ki, Mirzə Şəfi Vazeh bütün alimlərdən, bütün şairlərdən xoşbaxt taleyli şairdir. Ona görə ki, elə sənətkar olub ki, onun əsərləri bugün də əlimizə gəlib çatmayıb. Amma Mirzə Şəfi Vazeh düzdür, deyirlər, evlənməyib, ailə qurmayıb Mirzə Şəfi Vazeh. Evlat görməyib, oğul, uşaq, nəticə sahibi olmayıb. Amma mən deyirəm ki, Mirzə Şəfi Vazehin əsərləri onun evladından, oğlundan, qızından qiymətli olub. Bəlkə bugün doğrudan da Bodenstedt-in arxivində Mirzə Şəfinin dəftəri durur. Niyə də durmasın? Yenə də deyirəm, almanlar belə şeydə çox həssaslar, dəyirlər. Bu axtarışlar aparılmalıdır. Bizi yandıran odur ki, Azərbaycan dilində olan şeirləri biz tapa bilmirik. Tiflisdən bir neçə əl yazması tapıldı. Tapıldı. Amma o yaradıcılığı böyük bir olmandı. Ondan biz bir iki damcı tapdıq. Onu ancaq Bodenstedt yaşadıb. Əgər Bodenstedt-də olmasaydı, Mirzə Şəfidən söhbət gedə bilməzdi. Bu mənada artıq deməsi ki, mən Mirzə Şəfi adlı bir şəxsiyyət yoxdur. Mirzə Şəfi mənəm, bu mənim ləqəbimdir. Bu, Bodenstedt-in müvəffəqiyyətdən baş gecələnməsi idi. Yəni, 78-ci ildən ömrünün axırına qədər ki, dövr ərzində, 5-10 il ərzində bu Bodenstedt-in bir növ şöhrətə alüdə olmasından, şöhrət pərəsliyindən doğan elementdir. Mən bunu Bodenstedt-ə bağışlayıram. Mirzə Şəfi irsinin tədqiqatı hələ də başa çatmayıb. Ancaq araşdırmaçıların əlində o qədər tarixi faktlar var ki, bunlar şairin dünya poeziya tarixindəki tutduğu yerinə, tərcümətçisinin insani keyfiyyətlərinə, xidmətlərinə kölgə salmadan bərpa etmək üçün kifayətdir. Bununla da daha bir gəncə şəxsiyyətinin keçdiyi həyat yoluna səfər etdik. Əgər verilişimiz haqqında hansısa fikir və rəyləriniz varsa, aşağıda göstərdiyimiz elektron ünvanına yazın. Bir həftədən sonra daha bir gəncə şəxsiyyətinin keçdiyi həyat yolunda görüşmək diləyi ilə. Salamat qalın.